Çar Rusiyası dönəmində Azərbaycan türkçəsi uğrunda böyük mübarizələr aparmış Nəriman Nərimanovun müəllimi, erməni-müsəlman davasının sülh məramlı elçisi, Azərbaycan xalqına düçar olan cəhalətə savaş elan etmiş Qafqazın 5-ci Şeyxülislamı Əbdüssalam Axudzadəni kimlər tanıyır? O vaxtki mollalar ölü olan hər şeyi diriltmək üçün əmək sərf edərdi. Dilimizi, mədəniyyətimizi, tariximizi, dinimizi dirçətmək üçün hər tərəfdən maarifləndirici fəaliyyətə girişərdilər. Özü də ən çətin zamanlarda etmişdilər bütün bunları. İndikilər də ki, ancaq öldürmək üçün varlar. Ölü üçün varlar. Ölü olanla varlar. Ölü yerdə varlar. Varlıqları tamamən ölülərlə əlaqəlidir. Bu tərəfə bir qram faydaları yoxdur. Oysa ki, onların örnək alması gərəkən Şeyxülislamları xalqı diri tutmaq üçün ayaqda idilər. Yeri gələndə özləri ölərdilər, amma xalqa ölülüyü yaraşdırmazdılar. Kimlərdi bunlar? Şeyxülislam Hüseyin Qayıbzadə, Məhəmməd Mövləzadə, Məhəmməd Pişnəmazzadə, Əbdüssəlam Axundzadə və digərləri. Bu insanlar sadəcə marifçi deyildi. Yeri gələndə xalqa ən ön cəbhədə rəhbərlik edəcək liderlər idi. Mən xüsusən Əbdüssəlam Axundzadəyə diqqət çəkmək istəyirəm. Yanlış anlaşılmasın, dəyərli alim və marifçi Qayıbzadə və Məhəmməd Mövləzadəyə müstəqil video hazırlayıb yayınladığım üçün indi sıra Əbdüssəlam Axundzadənindir. Yaxşı, kimdir bu Axundzadə? Başda dediyim kimi, ölü olanları dirildən, diriləri də ölməyə qoymayan, Qafqaz müsəlmanlarının 5-ci Şeyxülislamı, din müəllimi, yazıçı, Azərbaycan Xalq Cümhuriyyətinin görkəmli dövlət xadimlərindən olmuş Rəşid bəy Axundzadənin atası, Ənvər Qasımzadə və Elbay Qasımzadənin qohumu, həmçinin Azərbaycanın məşhur opera sənətçiləri Fidan Qasımova və Xuraman Qasımovanın da qohumudur. Dəyərli insanlar yetişdirən salyanımızın Azərbaycan xalqına bir hədiyyəsidir Əbdüssəlam Axundzadə. Necə ki, turançılığın fikir atalarından olan Əli bəy Hüseynzadəni Türk dünyasına hədiyyə etdiyi kimi, Asiyanın Oxfordu sayıla biləcək Qori Müəllimlər Seminariyasında müəllimlik etmişdi. Burada çalışdığı müddət ərzində Tiflisdə yaşayan və fəaliyyət göstərən Mirzə Fətəli Axundov, Əlağa Şıxlınski kimi Azərbaycanlı ziyalılar ilə tanış olmuş və birlikdə çalışmışdır. Qori Seminariyasında 1879-cu ildə seminariyanın müsəlman şöbəsinin açılışında Seyid Əzim Şirvaniyə müəllimlik vəzifəsi uğrunda müsabiqədə qalib gəlmişdi. Qori seminariyasında çalışdığı zaman Azərbaycan türkçəsinin tədrisi keyfiyyətindən razı qalmamış və bunları yazmışdı. O vaxtlar hökumət təsis edən məktəblərin proqramında xala xətrin qalmasın babətindən həftədə bir neçə saat türk dili dərsi deyilirdi. Qori seminariyasında türk dili müəllimləri məhz məvaciblərini ayın 20-sində almaq şövqi ilə bizə dərs verirdilər. O vədələr türk müəllimlərinin artıq zəhmət çəkmələrinə mədrəsə müdürləri özləri də razı deyildilər. Necə gözəl də dilimizi türk dili olaraq ifadə edir. Qori seminariyasındakı tələbələrindən biri də Nəriman Nərimanov olmuşdur. Nərimanov öz müəllimi barədə bunları yazmışdır. Türk dili və şəriət müəllimi indiki Şeyxülislam Cənab Axund Molla Əbdüssəlam olub. Orada tərbiyə alan müsəlman uşaqlarına böyük fayda götürürdü. Demək olar ki, indiki hali nisbə Qori seminariyası, xüsusən müsəlman şöbəsi, böyük tərəqqidə bulunurdu. Cənab Axund Əbdüssəlam türk dilinə və şəriət dərslərinə artıq diqqət verirdi. Dərsləri az idisə də vaxtı itirməyib, bacardığı qədər ciddi cəhd edirdi. O vaxt təlim kitabları yox idi. Bununla bərabər gecələr işləyib, gündüz dərsləri üçün hekayələr düzəldirdi. Türk dilində sərf və nəhv öyrədirdi. Şəriətdən, tarixi müqəddəsdən savayı ən mühüm məsələləri həll
həll edirdi. Qeyri-dinlərdən təvafütünü və insani nəfəni, insani keyfiyyətləri söyləyib, uşaqların gözlərini açmağa çalışırdı. İnsaf məqamında demək olar ki, Qori seminariyasından elmini tamam edib, indi millətpərəst və yani ki, əli qələm tutan 5-3 nəfər varsa, Cənab Axund Molla Əbdüssəlamın tərbiyəsinə bağlıdır. Əbdüssəlamın bilinən ən böyük fəaliyyətlərindən biri erməni-müsəlman qırğınında özünü bu alovun içinə atıb, iki icma arasında sülh yolu üçün danışıqlar aparması. 15 may 1906-cı il tarixində Naxçıvanı ziyarət edib. İrəvan, Şərur, Naxçıvan qazıları, İrəvan erməni kilsəsi, arximandriti, Karapet və Cəfərqulu xan ilə birlikdə Qaraxan bəyli, Tumbul, Qoşadizə və Şıx Mahmud kəndlərini ziyarət etmişdir. Qaracıq və Bulqan kəndinin müsəlman türk əhalisi ermənilərin yaşadığı Qaraxan bəyli kəndinə toplanmış. Burada hər iki millətin nümayəndələri onların arasında hər hansısa düşmənliyin olmadığını elan etmişdilər. O, erməni katolikosu Mıkırtiç Xırmiyan ilə birlikdə 1905-ci ilin iyununda yaşanmış qırğınları pisləyən bəyanat yayınlamışdır. Azərbaycan türkçəsində, fars və rus dillərində xeyli əsərləri var. Amma mənim ən çox diqqətimi çəkən kitab rusca qələmə aldığı Cəhalət dərdinin dərmanı və tədavi üsulunun şərhi və bəyanı. Bir din aliminin bu mövzuda kitab yazması böyük cəsarət və kamillik gərəkdirir. Əbdüssəlam Axundzadənin qızı Zabitə xanım Gəncədə baş verən qırğınlarda hadisələrə birə-bir şahidlik etdiyi üçün əsəb pozğunluğundan əfsuslar olsun ki, vəfat edir. Bu xəbər Axundzadəyə çatanda qızının ölümünə tab gətirə bilmir. Keçirdiyi ağır hisslər nəticəsində 18 noyabr 1907-ci ildə Tiflisdə vəfat edir. Tiflisdə görkəmli azərbaycanlıların dəfn edildiyi panteonda dəfn edilmişdir. Ümid edirəm ki, belə din adamlarımız həm məscid kürsülərində, xütbələrində, həm orta məktəb dərsliklərində, həm də universitetlərimizdə xüsusi tədrisi yer alar. Yer alsın ki, gənclərimiz tarixdəki yerlərinin harada olduğunu yaxşı idrak etsinlər və bu yerləri layiqli davam etdirsinlər. Bir zamanlar Azərbaycanın şeyxülislamları edərdi dar cəhalətə dünyanı, oxumazdı ölülərə kitabı, açardı öyrədərdi, ölü olmamaq üçün göstərərdi abr həyanı. İndikilər örnək almazlar belə şeyxülislamı, işlərinə gəlməz çünki qalarlar pulsuz, əllərindən çıxar axı qazancları. Bunlar cəhalətdən savab qazanarkən, onlar cəhaləti ən böyük düşman görər, uzaq tutardı xalqı, mənfəətlər uğruna deyil, mədəniyyət uğruna fəda etdilər bütün həyatlarını. Ruhları şad olsun.